Yeni ilde benim özümün bir neşe de konsertim var. Ben isterim artık yavaş yavaş Bakı'ya kayıtma, Azerbaycan'a dönme vatana. 48 yaşına gelip çatmışım, 24 yılda hizmet edelim Türklere. Bu saatten sonra da isterim artık vatana hizmet etmek. Əsil həyat qayğılardan ibarət deyil. Əsil həyat ruh həyatdır. Bax ora yol tapanda ömür həddən ziyadə mənalı olur. Artıq 24 ildir Türkiyənin Ankara şəhərində yaşayan əməkdar artist Toğrul Qaniyevin həyat fəlsəfəsi ruhu üçün yaşayıb yaratmaqdan ibarətdir. Bir sənətkar sənətçi ailəsində böyümüşəm. Mənim atam Sərvər Qaniyev professorumuz, şöhrət ordenli Azərbaycan xalq artisti idi. 3 il bundan qabaq onu itirmişi. Atam da çox zəhmət sevən bir adam. Boş durmazdı, həmişə məşq eləyirdi. Gördü məndə qulaq yatkınlığı var böyle bir şey. Başladı məndə skripkanı öyrətməyə. 6 yaşdan itibari mən başlamışdım skripka çalmağa. Azərbaycanın kənardan gördüm çox geniş bir atımlar da qabağa gedir. Qabağa gedir yüksəlmə hər barədə Azərbaycan xalqını təbrik eləmək belə bir mərkəzlə bu böyük bir qazancdır. Dünyada sayılı, bəlkə də yox belə bir şey. Ulu öndərimizə layiq olan bir şeydir. Tüm dünyada mənə elə gəlir ki, imzasını atan bir binadır. Ötən günlərdə Heydər Əliyev mərkəzində Türkiyənin məşhur Bilkənd Simfonik Orkestrinin konserti keçirildi. 6 yaşından skripkaçılıq sənətinin sirlərini öyrənən Toğrul Qaniyev konsert proqramında solist olaraq çıxış etdi. Konsertimiz çox gözəl keçdi. Mənim üçün bir qürurdur vətənimdə. Həm yanımda gətirdiyim 100 kişi orkestr, Türkiyədən gələn Bilkənd Simfonik Orkestrası. Söhbət zamanı Toğrul Qaniyev Qəbələ Beynəlxalq Musiqi Festivalından da söhbət açdı. Çox böyük bir şeydir Qəbələdə belə bir festivali yaratmaq. Onun üçün Heydər Əli Fonduna çox böyük təşəkkürlərimi bildirmək istəyirəm bir mədəniyyət adına. Çox güzəl bir festival keçir hər zaman orada. Çox güzəl bir sənətkarlar gəlir. Yurt dışından, başqa ölkələrdən gələn orkestrlar, kollektivlər. Mən özüm iştirak edirəm orada. Bu benim üçün böyük bir qürurdur. Nigar İsmail qızı, Namiq Həsənli, ATV Xəbər.